Salam, əziz tələbələr, dərsimizə başlayırıq. Bugünkü dərsimizin mövzusu, mühazirəmizin mövzusu daha doğrusu rəy söyləmək, rəy söyləmək, münasibət bildirmək, məsləhət vermək, mühakimə yürütmək tərzi, nitqin etik qaydalarına əməl etmək bu məsələdə danışacağıq. Biz Əvvəlki dərslərimizdə nitqin etik məsələləri haqqında danışmışdıq. Nitqi etik məsələlərindən e, müraciət formaları, sual vermə, cavab vermə, nitqi dinləmə, nitqi dinləmə bacarığına yiyələnmək, e, şad və bəd xəbərin çatdırılması mövzuları ilə sizləri tanış etmişdik. Bugünkü dərsimizdə də nitqin etik məsələlərindən olan rəy söyləmək, münasibət bildirmək, məsləhət vermək, mühakimə yürütmək tərzi və nitqin etik qaydalarına əməl etmək mövzuları haqqında danışacağam, məlumat verəcəm. Rəy söyləmək. Rəy söyləmək nə deməkdir? Əvvəla onu deyim ki, rəy söyləmək, rəy sözünün mənası Ərəb mənşəli sözdür, rəy, fikir, mülahizə mənasını verir. Bir də rəy əməli yazılı nümunələri çərçivəsində ən geniş yayılmış, ən geniş yayılmış əməli yazılı nümunələrindən biridir. Məsələn, rəy söyləmə rəy həm yazılı, həm də şifahi formada olur tez-tez belə bir ifadələr işlədirik. Mütəxəssis rəyi, ekspert rəyi, hər hansı bir sahədə çalışan insanların gördükləri işə görə rəy bildirilir, müəssibət bildirilir, rəy verilir. Amma rəyli ali məktəb proqramında, orta ixtisas məktəblərində hər hansı bir tələbənin verdiği cavaba, yazdığı işə, diplom işinə, kurs işinə rəy verilir. Rəy bildirilir. Müəllimin rəyi, mütəxəssisin rəyi bildirilir. Və buna görə də rəy verərkən, rəy bildirərkən istər şifahi, istər yazılı formada rəy verdilərkən nitqin etik qaydalarına riayət etmək lazımdır. Bu nədir? Yəni nitqin etik əgər bax məla müsbətdir, rəy bildirilən rəy müsbət olsa da, mənfi olsa da, olmasından aslı olmayaraq burda Nitqin etik qaydalarına riayət olunmalıdır. Yəni əgər müsbət isə, təbii ki, müsbət olanda bu tərifli sözlər, tərifə layiq sözlər istifadə, yaxşı mənada fikirlər bildiriləcək. Amma mənfi münasibət bildirərkən də Nitqin etik qaydalarına riayət etmək lazımdır. O rəy bildirdiyin adamın hesiyyətinə, mənliyinə toxunmamaq lazımdır. Onu təhqir etmə məcburundan salmaq olmaz. Buna görə də rəy verərkən nitqin etik qaydalarına riayət etmək lazımdır. Məsələn, rəy bildirərkən bəzən mənfi fikirlər, belə bir mənfi fikirlər olur. Tarixdən xəbər yoxdur, iş yararsızdır, boş, mənasız fikirlərdir qüsurlu hətta misal üçün müəyyən qədər alfoqrafik, qrammatik səhvlər də edibsə bəzən yazırlar ki, hətta o qədər savarsızdır ki, sözləri sətrdən sətrə keçirə bilmir. Bu cür ifadə ifadələr iş, işlər demək, əlbəttə ki, mən demirəm ki, rəy bildirərkən qüsurlara göz yummaq lazımdır. Yox, qüsurlara göz yummaq lazım deyil. Amma elə bu qüsurları elə o formada demək lazımdır ki, nitgin etik qaydaları pozulmasın. Məsəl üçün müəyyən qüsurları bu formada. Deməli, için bir nümunələrə baxaq. Təfərrata yol verilmişdir. Yəni bir məsələ haqqında uzun uzadı danışıb, amma digər bir tərəfdən isə başqa bir tərəfləri işıqlandırmamışdır. Sonra bəz fikirlər aydın deildir. Yəni ə, qısa şəkildə aydın deyib yalnız sonra bir qədər sərtlik nəzərə çarpar. Bu hissənin yenidən işlənməsi məsləhətdir. Yəni bunları deməklə, bunları demək, bu formada deməklə, ikincidir, sadaladığım formada deməklə, əlbəttə ki, nitqin əray verərkən nitqin etik qaydalarına riayət etmiş oluruq. Bundan sonra bundan başqa tez-tez tələbə auditoriyalarında yaxud iş yerlərində belə bir qaydalara və başlar ilə auditoriya tələbə auditoriyasından. Məsəl üçün tələbə əgər dərsi zəif hazırlaşıbsa, zəif cavab verirsə, bəzən müəllimlər yaxud natiklər bu sahə ilə məşğul olan insanlar onu, hər insanı ruhdan salan, heysiyyətinə toxunan, mənliyininə toxunan ifadələri istifadə edirlər. Məsəl üçün belə bir müəllim tələbəyə belə bir söz deyir. Savatsız, sənsəvatsızın birisən. Sən qanan de, sən qanan şey deyil. Tipoysan dünya dünyadan xəbərin yoxdur. Səndən heç nə çıxmayacaq. Bunları başa düşməzsən. Əhsən sənin istedadına bu kimi ifadələr işlədilir. Əlbəttə ki, o tələbə də hər bir insan cəmiyyətin hər cəmiyyətin bir üzvüdür. Onun da özünə görə şəxsiyyəti vardır. Yəni bunları deməklə onu qırırsan ki, qırırsan, onun mənliyinə toxunursan, təhqiramiz sözlər işlətməklə, ona alçaldırsan. Əlbəttə ki, bu bu formada fikir bildirmək və Etin Nitqin etik qaydalarına zidddir. Bu bunun nəticəsi olaraq bəzən insana bu sözlər deildikdə işte savaşçıdan tüpoisan sözlərini işlətməklə tələbə və ya şagird sanki özünə qarşı özünə qapılır, özünə qarşı ümüdsüzlük, ümüdsüzlük yaranır, özünə inamını itirir. Məsəl üçün ona bir tapşırıq verəndə başlayır ki, məsəl üçün deyir, bacarmaram, əlimdən gəlməz, bu mənim işim deyil kimi sözlər işlədir sözlərlə. Əlbəttə ki, bu da onun ona deyilən fikirlərdən və e, yanaşmadan ola nəticəsində ümidsizlik yaranır, özünə inamsızlıq yelanır. Amma müəllim pedaqoq hər növbədə tələbə autoriyasında e, dərs deyərkən tələbənə müəyyən qədər stimul verməli, onu həvəsləndirməlidir. Təbii ki, söhbət əsas zəif oxuyan tələbələrdən söhbət gedir. Burda nitkin etik qaydalarına əməl edərək o tələbəsini, şagirdini müəllim həvəsləndirməli, elmə, biliyə, sabaha həvəsləndirməlidir. Məsəl üçün müəllim müəyyən qədər tələbənin qüsurlarını o formada yumşaq etik normalar daxilində deməlidir ki, tələbə həvəslənsin, özünə inamı olsun səçin fikirlərini ümumiləşdir. Konkret danışsan daha yaxşı olar. Bir qədər ətraflı danışmağa çalışın. Yəni yaxud əvvəlki dərslərdə, əgər tələbə keçən dərslərə cavab versə, bu dərsdə də cavab verirsə, hazırkı dərslərə cavab verirsə, müəllim ona həvəsləndirir. Keçən dərslə müqayisədə bu dərsə daha yaxşı cavab verdin. Heç o irəliləyiş var. Bu formada deməli yanaşmaqla sanki müəllim öz tələbəsini həvəsləndirmiş olur. Ona o həmin qırılmış inamını, eee, bərpa etmiş olur. Yahud tələbə auditoriyasından kənar insanlar bir-birilə tez-tez rastlaşırlar. Yahud uzun müddət bir-birini görməyən insan e, bir-birilə -bir rastlaşanda Əlbəttə ki, onlara xoş sözlərlə ilk növbədə bir-birini uzaq çoxdan görməyən, bir-birini çoxdan görməyən dostlar təbii ki, bir-birinə ilk növbədə xoş sözlərlə müraciət etməlidir. Məsələn, əgər qarşısındakı insan təqyi dəyişiklik varsa, pisliyə doğru həmin insan öz dostluğuna səbaha Yaxşılığa doğru həvəslendirməlidir, ümid verməlidir. Ona bir qədər optimist yanaşmalıdır. Məsələn, əgər hər şey yaxşı olar, siz tezliklə sağalacaqsınız, ümidinizi itirməyin. Xəstə bir dostuna sanki həyatda yaşamğa ümid verir, sabahına ümid verir. Amma bəzən bunun əksi də olur. Bir də görsən, diqqətsiz bir dost özü xəstələnmiş, müəyyən qədər Görcəmini itirmək, o görcəmdə olan dəyişikliklərə görə öz dostumu daha da sındırır. Özündən ə, bir bir xəbər olaraq sanki diqqətsizliyindən aslı olaraq diqqətsiz diqqətsiz yanaşır ona başlayır. Ona bu formada sözlər deyir. Nəyaman qocalmısam, gözümə bir təhər dəyirsən. Niyə belə arıqlamısan? Xəstələnib eləməmsən ki Əlbəttə ki, bu formada yanaşdıqda insan sınır, insan e, bir növ daha da sarsılır, daha da fikirlərə qərq olur, sabahə ümidini e, ümütsüzliyə qapılır. Yəni bu formada insanların dostlarına, e, yoldaşlarına, tanışına yanaşmaq düzgün deyil yağ ud e, məsləhət vermək. Yəni e, rəy vermək, rəy söyləmək, münasibət bildirmək baxımdan bu qədər. Bir də ki e, məsləhət vermək. Bildiyiniz kimi əslər e, əvvəldən əslər müasir həyatımızda e, əzələ həmişə belə olub, belə deyək, məsləhət vermək həm asan, həm də ki, çox çətin bir işdir. Yəni e, məsləhət verməyə aid, e, yəni insan fikirləşib bir işi görəndə həmişə çox vaxt, həmişə olması da çox vaxtı uğurlu olur bu iş. Ağcaq deyirlər məsləhətli don cen olar. İnsan məsləhət dedim qeyd etdim ki, məsləhət vermək həm asandır, həm çətindir. Əlbəttə ki, e, ağıllı məsləhət verən adam ə azdır. Azdır belə adamların sayı. Bir də ki, ə, ağıllı adamlar heç vaxt kiməsə demir gəlsənə məsləhət verim. Sanki məsuliyyətsiz, laqeyd adamlar, təmbel adamlar, belə deyək, müəyyən qədər ə, dünya görüşü məhdud olan adamlar insanlara çatana deyir ki, məsləhət verin. Əlbəttə ki, bu bəzən qarşısındakı insana acıq da gəlir. Amma məsləhətə ehtiyacı olan insan e, dünya görmüş, təcrübəli, e, savatlı, e, uzaq görən insanlara öz tuturlar, lazım olanda onlardan məsləhət alırlar. Düzdür? Əlbəttə ki, ağıllı adam hər hansı ə e, məsləhət verməkdə çox məsuliyyətli olur. Ona görə də ki, onun verdiyi məsləhət sabahkı günü bir qarşı verdiyi məsləhət verdiyi adamın ziyanlı ola bilədiyinə görə, yaxıl xeyir tapıb tapmayacağını bildiyinə görə, ona görə məsuliyyət hissi keçirir. Ona görə də ilk növbədə məsləhət verməmişdən öncə onun şəxsiyyətinə, dünya görüşünə, tərbiyəsinə, etik davranışlarına fikir verir və ona məsləhət verir. Təbii ki, belə məsləhətlər, ağıllı məsləhətlər, dünya görmüş, məsuliyyətli insanların verdiyi məsləhətlər həmişə uğurlu olur. Məhkəmə yürütmək tərzi. Məhkəmə yürütmək tərzindən danışarkən, natiq məhkəmə etmək, məhkəmə yürütmək tərzi haqqında öz fikrini bildirməlidir. Yəni məhkəmə etmək tərzi baxımından insanların ə münasibətlərini, ə, yanaşmalarını, mövqelərini üç qrupa bölmək olar. Birinci qrupa, birinci qrupdakı insanlar, bir qrup, birinci qrupdakı insanlar əsasən öz fikirlərini qəti bildirirlər. Hər hansı bir məsələ haqqında mübahisə yürüdürsən, öz fikirlərini qəti bildirirlər. Məsələn, necə? Bunun çarəsi yoxdur. Ə, bizə ə, Bu şəkildə girişmək çox ağlssızlıqdır. Bu formada öz münasibətlərini, yəni qəti şəkildə öz münasibətlərini bildirirlər. Buna bir qrup insanlar belədir. Digər qrup insanlar isə başqasını günahlandırırlar. Məsələn, necə? Hər hansı bir iş baş verəndə, hər hansı bir məsələnin həllində, oğursuzluq alındığında məsələn digərlərindən, öz yoldaşlarıdır günahlandırır. Məsələn, siz günahkarsınız. İstəy görə biz belə əzabları çəkirik. Sizin cəzalandırılmaq lazımdır kimi bu formada öz mövqelərini ortaya qoyurlar. Digər mühakimə üçüncü qrup mühakimə etmək tərzində isə sanki hər bir mühakimə edən şəxs ancaq özünü günahlandırır. Öz bəxsizliyindən, taleysizliyindən sanki e, şikayətlənir. Mənimki həmişə gətirmir. Mən bilirdim elə bu belə olacaq. Mənim e, bu kimi ifadələrdən, sözlərdən, e, misalla işlədir. Onun xarakterik tərzi. Bu 3 qrup məhkəmə tərzidir. Amma hər halda, hər 3 halda, demə mühakimə yürütmək tərzi hər hansı bir problemin həllində dünyada bilinmiş bir etik etik məsələsidir. Sonra e, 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 mühakimə yürütmək tərzi haqqında bu qədər. Digər e, etik məsələlərinin digər e, mövzusu olan Nitkin etik qaydalarına riayət etmək. Bütün hallardan, hansı mövzulardan danışırıqsa danışaq, biz öz danışığımızda, nitqimizdə etik qaydalara riayət etməliyik. Etik qaydalara riayət etmək nədir? Yəni etik qaydalara riayət etmərkən də hər hansı bir mövzu haqqında danışırıqsa nəzakətsiz, söyüş xarakterli, e, təhqiramiz, loru sözlərdən qaçmalıyıq. Burada etik qaydalara aid, etik qaydalara cavab verən, etik davranış e, cavab verən fikirlər ortaya qoymaq, mədəni davranış qaydaları, mədəni fikir ortaya qoymalıyıq. Onu nöq, bu nöqtəyi nəzərdən etik qaydalara riayət etmək, yəni misal üçün buna misal olaraq bizim dilimizdə çox işlənən sözlər, misal üçün cobo, cobo, loru sözlər, ə, müəyyən bir əgər bir insan əsəbləşibsə, bu əsəbləşərkən müəyyən bir o əsəbini cilovlaya bilmir, deyək ki, qarşısındakına ə, bir təhqiramız fikir Nə sözün ifadə edir? Zırrama, başdan qarab, qurumsaq, qammaz kimi ifadələri deməli deyir. Bu da ki, yəni cəmiyyət çərəsində yol verilməz bir hadisədir. Yol verilməz yol verilməz bir hadisədir. Yəni et hər bir etiq qaydalara riayət etmək anda hər bir təbirə, müəllimin, tələbənin, yəni əxlaq kodeksi Etik davranış normaları olmalıdır. Hər bir peşə sahibinin özünə məxsus etik davranış qaydaları var və riayət etməlidir. Hər bir peşə sahibi öz danışığında, nitqində, hərəkətində etik davranış normalarına riayət etməlidir. Dərsimiz bu qədər. Kimin sualı varsa, sualını verə bilər. Sağ olun.